Şəkil cədvəllər mövzusuna aid olan test tapşırıqlarında fiqurlar üfüqi və ya şaquli, yəni sətir və ya sütun üzrə müəyyən bir qanuna uyğunluqla düzülmüş olur. Bu zaman biz fiqurların bucaqlarına, tərəflərinə, daxilindəki elementlərin sayına, rənginə, saat əqrəbin istiqamətində və ya əksinə fırlanmasına və s. kimi bütün məqamları nəzərdə saxlamalıyıq. Bu misalda da fikir versək, sətir üzrə fikir versək, bütün fiqurlar saat əqrəbi istiqamətində 45 dərəcə çevrilir. Yəni buradakı fiqur 45 dərəcə saat əqrəbi istiqamətində çevrilib, buradakı fiqur. Bu fiqur da 45 dərəcə saat əqrəbi istiqamətində çevrilib, buradakı fiqur əmələ gəlir. İkinci sətirdə də eyni qanun uyğunluğu yoxlasaq, görərik ki, hər bir fiquru almaq üçün sadəcə 45 dərəcə çevirmək tələb olunur. Deməli biz sualın əvəzinə olan fiquru tapmaq üçün burada göstərilən fiquru 45 dərəcə saat əqrəbi istiqamətində çevirməliyik. Həmin çevrilmənin sonunda Y variantında göstərilən fiqur alınacaq. Ona görə də testin düzgün cavab variantı Y variantıdır.